Sabah ölkədə qısa iş günü rejimi tətbiq olunacaq. Dövlət əmlak müfəttişliyi xidmətindən verilən məlumata görə, Əmək Məcəlləsində qeyd olunan müvafiq maddə sabahada şamil olunacaq. Qeyd edilib ki, Əmək Məcəlləsinin 108-ci maddəsinin 1-ci hissəsinə əsasən, məcəllənin 91, 92 və 93-cü maddələrindən nəzərdə tutulmuş hallar istisna olunmaqla, qalan iş yerlərində səs vermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzün günü qabağı iş gününün müddəti həftəlik iş günlərinin sayından asılı olmur raq 1 saat qısaldılır. Azərbaycanda 20, 21, 22, 23, 24 mart Novruz bayramı günləridir. 5 günlük iş həftəsində isə 25 və 26 mart tarixləri də qeyri iş günləri hesab edilir. Bununla əlaqədar 5 günlük həmçinin 6 günlük iş həftəsində 19 mart tarixi bayram qabağı iş günü olduğundan iş yerlərində həmin iş gününün müddəti 1 saat qısaldılır.